Rabi İbni Sahih imamın ve Allah'ın Resulü'nün yakın sahabelerinden olup Rabi İbni Sahih'den rivayetti ki nakil edilir. Peygamberin hizmetindeydim. Bir şahs Allah'ın Resulü'nün yanına gelerek ey Allah'ın Resulü, ben kasıpçılıqdan çok böyle eziyet çekirəm. Kasıpçılıqdan şikayetim var sana. Allah'ın Resulü buyurdu, çalışırsan mı, bir işle məşğulsan mı? Bəli, işləyirəm. Qazancım var, amma bərəkətim yoxdur. Bəzən bizdə də belə bir şeylər var. İnsanlar var, görür, gecə gündüz çalışır, xidmət eləyir, zəhmət çəkir. Öz işinin, belə deyək, mütəxəssisidir, bacaranıdır, uzmanıdır. Amma görürsən, bəzən bizdə belə bir söz var, deyirlər, kisəsi boşdur. Ruzisi azdır. Allah'ın Resulü buyurur ki, istəyirsən sənə bir dua öyrədim, bir zikir öyrədim, o zikirlə sənin kasıbçılığın aradan geçsin və Allah sənə qeyb xəzinədən bol-bol ruzu versin. Bəli, ey Allah'ın Resulü. Allah'ın Resulü buyurdu, gün ərzində 100 dəfə Estağfirullah Rabbi və Ətubu İleyhdi və sənin kasıbçılığın aradan gidəcək və sənin ruzun bol olacaq və sənin qazancının bərəkəti və halallığı olacaq. Estağfirullah Rabbi və Ətubu İleyh. Allahım, bağışlanmalıq istəyirəm, tövbə edirəm ki, günahlarımı bağışla, etdiyim xətalara görə səndən üzr istəyirəm. Bunu çox deyin. Estağfirullah Rabbi və Ətubu İleyh. Çox məmnun qalaraq, ey Allah'ın Resulü, Allah səndən razı olsun. İkinci bir şəxs gəlir. Allah'ın Resulü buyurur, nə istəyin var, nə şikayətin var? Ey Allah'ın Resulü, bir neçə ildir mən ailə qurdum, ailəmdən, xanımımdan çox razıyam. Amma övladım yoxdur, övlad niskilliyim var, narahatçılığım var. Mənə bir dua, bir zikir öyrət, mən bu zikirlə, Allah'ın izni ilə, Allah'ın lütfi ilə övlad sahibi olum. Allah'ın Resulü buyurur ki, Estağfirullah Rabbi və Ətubu İleyhdi gün ərzində ən azı 100 dəfə. Bu gənc gedəndən sonra məmnunluq hissi keçirdə, sevinə-sevinə, ey Allah'ın Resulü, mütləq bunu edərəm. Rəbi İbn-i Səhih deyir, Peyğəmbərə sual etdim. Ey Allah'ın Resulü, canım sənə fəda olsun. Biri gəlir kasıbçılıqdan şikayət eləyir. İstəyir ki, bərəkəti olsun, ona deyirsən, Estağfirullah Rabbi və Ətubu İleyhdi. Biri gəlir, övlad istəyir, ona da bu cür deyirsən, Estağfirullah Rabbi və Ətubu İleyhdi. Bunun kökü var mı, əsası var mı? Allah'ın Resulü Hud surəsindən bir ayə deyir, Estağfiru, ya istəğfiru Rabbəkum, innəhu kana ghaffara. Yumdidkum bi amvalin ve benin. Kur'an-ı Kerim'de bir ayet var. İsteyirsiniz ki sizin malınız, devletiniz çok olsun, ruzu çok olsun. Estağfirullah Rabbi ve tubu ileyh deyin. Allah'tan çoklu tövbeler bağışlanmalı isteyin. Mal devletinizin de çok almasını isteyirsinizse, evladınızın çok olmasını isteyirsinizse, Allah lütfetsin mütlak şekilde. Allah Teala sizin həm övladınız dünyaya gəlişində bərəkət verər, həm də qazancınızın bərəkəti olacaq. Ona görə Estağfirullah Rabbi və Ətubu İleyh deyin. Bu ay sizin üçün və bizim üçün əlverişli bir aydır.